Hər birinizi xoş gördüm. Mənəm, psixoloq Samirə Bağrova. Cinsi tərbiyə mövzusuna dönüş edirik. Qadınlarda frigidlik nədir? Yəni, cinsi soyuqluq, cinsi zəiflik, cinsi istəksizlik. Nəyə görə yaranır? Müxtəlif səbəblər ola bilər. Müxtəlif yaş kateqoriyasında, müxtəlif həyat mərhələlərində rast gəlmək olar. Ümumiyyətlə, bir xanım əgər deyirsə ki, mənə görə cinsi həyat bir o qədər də önəmli deyil, bu artıq onu göstərir ki, qadının cinsi həyatına etinasızlığı var. Və bir çox qadınlarımız natamam cinsi həyat yaşayır, çünki orqazm hissinin nə olduğunu bilmir və xəbəri yoxdur. Mənfi təsirləri var mı? Var. Sindromlardan tutmuş xəstəliklərə qədər mənfi tərəfləri var ki, psixogen səbəbləri, səbəbsiz yerə agresivlik, səbəbsiz yerə qıcıq olmalar, xroniki gərginlik, hətta OKP sindromu, obsesiv-kompulsiv pozuntu, təmizkarlıq xəstəliyinə qədər, baş ağrıları, deyingənlik və s. kimi bir sıra sindromlar və xəstəliklərə yol açmış olur natamam cinsi həyat. Mən ümumiyyətlə bəzən qeyd edirəm ki, biz fiziyimizin necə ki qayğısına qalırıq, geyinirik, keçinirik, bəzənirik, düzənirik, necə ki mədəmizin qayğısına qalırıq, sağlıqlı qidalarda qəbul edirik. Ən önəmli olan isə cinsi həyatımızın qayğısına qalmaqdır. Birbaşa, çünki bizim ruh aləmimizə, əhval-ruhiyyəmizə və hormonlarımıza təsir edən bir məsələdir. Psixologiya dediyimizdə eyni zamanda bizim təbii ki ruh aləmimizdir, əhval-ruhiyyəmizdir. Belə bir problemi olan insanlar mütləq şəkildə bir mütəxəssisə müraciət etməlidirlər, seks-patologa və yaxud bu sahədə yetəri qədər savadı olan psixologa müraciət edə bilər və nəinki qadınlar eləcə də bəylərə də aiddir. Çünki bəylərin də yetəri qədər cinsi problemləri var ki, sırf psixoloji səbəblər buna səbəb ola bilər.